Azərbaycan sənədçisi bilir ki, dövlət bayrağımıza məhəbbət vətənimizə məhəbbətdir. Dövlət bayrağına olan sevgimiz dövlətçiliyimizə olan sevgidir. Və bugün hər bir Azərbaycan sənədçisi bilir ki, dövlət bayrağına ehtiram Ali Baş Komandanımıza ehtiramdır. Əminəm ki, yaxın zamanlarda Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrimizin Ali Baş Komandanı Cənab İlham Əliyevin rəhbərliyi altında, işğal altında olan torpaqlarımız işğaldan azad olunacaqdır. Bax, indi böyük qürur hissləri ilə çiyinlərimizdə daşıdığımız bu vüqar bayrağımız, bu müzəffər bayrağımız, müzəffər bayrağımız işğaldan azad olunan bütün ərazilərdə, Kəlbəcərdə, Qubadlıda, Laçında, Cəbrayıldə, bütün ərazilərimizdə şərəf və qürurla dalğalanacaqdır. Azərbaycan sərhədçiləri 15 iyun Milli Qurtuluş gününün 26-cı il dönümünü ənənəvi olaraq yüksək səviyyədə qeyd edirlər. Dövlət Sərhəd Xidməti tərəfindən bu münasibətlə iyunun 12-sində Vətənə xidmət andımız amalımızdır şüarlı möhtəşəm bayraq yürüşü təşkil edilib. Dövlət müstəqilimizin rəmzi və hər bir azərbaycanlının qürur mənbəyi olan 5 kilometr 100 metr uzunluqda dövlət bayrağımızı İrəlidə generallar və zabitlər olmaqla 5000 nəfər heyət çiyinlər üzərində daşıyıb. Yürüş iştirakçılarının önündə gedən Qarabağ atlarının sərhədçi süvariləri müqəddəs dövlət bayrağımızı başlar üzərində ucaldıblar. Yürüş boyu yerləşdirilən zirəkli döyüş texnikalarında dövlət bayrağının dalğalandırılması, bayrağımızdakı 8 güşəli ulduzu tərənnüm edən 8 helikopterin qrup halında uçuşları tədbiri daha da möhtəşəm edib. Bu bayraq yürüşü ilə Azərbaycan sərhədçiləri Dahi Öndər Heydər Əliyevin uca xatirəsinə və milli dövlətçilik ənənələrinə sadiqliklərini, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin Ali Baş Komandalığı altında xidmət etmək şərəfinin yaratdığı qürur və iftixar hisslərini nümayiş etdiriblər. Tədbirdə çıxış edən Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev Azərbaycan xalqının Milli Qurtuluş gününün 26-cı il dönümü münasibətlə şəxsiyyəti təbrik edib, 1993-cü ildə xalqın təkidi ilə hikmətə qayıdışı ilə Ulu Öndər Heydər Əliyevin qısa zaman ərzində ölkədə sabitliyi bərpa etməsini, tənəzzülün qarşısını alaraq dövlətçiliyimizi qorumasını, müstəqilliyimizin əbədiliyini və dönməzliyini təmin etməsini böyük qürur hissi ilə qeyd edib. Azərbaycan sərhəd mühafizəsinin 100 illiyinə həsr olunan tədbirlər çərçivəsində keçirilən Vətənə xidmət andımız amalımızdır şüarlı möhtəşəm bayraq yürüşü Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin Ali Baş Komandanlığı altında torpaqlarımızı azad etməyə, işğal altında olan dövlət sərhədlərini mühafizəyə götürməyə və bütün dövlət sərhədlərimiz boyu şanlı dövlət bayrağımızı ucaltmağa sərhədçi əzminin ifadəsi olub. Bu bayram gününün təntənəsini sərhədçilərlə birgə yaşayan hərbi qulluqçuların ailə üzvləri sərhədçilərin əzəmətli bayraq yürüşünü böyük ruh yüksəkliyi ilə qarşılayıb. Dövlət Sərhəd Xidmətinin nümunəvi hərbi orkestrinin, rəqs ansamblının, Nur Vokal İnstrumental qrupunun kollektivləri bayram gününə və bayraq yürüşünə həsr olmuş konsert proqramı ilə şəxsiyyət qarşısında çıxış ediblər. Cabir Məmmədov, Səs TV.